Salam əziz və dəyərli Bedo Radio dinləyiciləri, 100 illik xəzinə verilişinin növbəti buraxılışını sizlərə təqdim edirik. Sizinlə studiyada Aygün Qurbanlıdır. Bu həftəki buraxılışımızda Bakı Dövlət Universitetinin Geologiya Fakültəsinin tarixi, inkişafı və fəaliyyəti ilə bağlı sizləri məlumatlandıracağıq. Bununla əlaqədar olaraq studiyamızın qonağı Geologiya Fakültəsinin dekanı, Geologiya-Mineralogiya elmlər namizədi dosent Məhluqə Məmmədovadır. Məhluqə xanım, xoş gördük. Dəvətimizi qəbul edib gəldiyiniz üçün sizə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Mən də sizin verilişə uğurlar diləyirəm və həm də bu verilişin hazırlanmasında xidməti olan bütün əməkdaşlarınıza təşəkkür edirəm. Minnətdarıq. Geologiya fakültəsi təməli 1943-cü ildə qoyulan Geologiya-Coğrafiya fakültəsinin əsasında yaranıb. 1991-ci ilə kimi Geologiya və Coğrafiya fakültələri paralel fəaliyyət göstərib. Fakültə 1991-ci ildə Geologiya-Coğrafiya fakültəsinin iki müstəqil struktura, Geologiya və Coğrafiya fakültələrinə ayrılmasından sonra müstəqil fəaliyyətə başlayıb. Fakültədə tədrisin bakalavriyyat səviyyəsində əyani və qiyabi şöbə üzrə 4 ixtisas, geologiya, geologiya mühəndisliyi, hidrogeologiya mühəndisliyi və geofizika mühəndisliyi ixtisasları üzrə kadr hazırlığı həyata keçirilir. Hazırda bakalavriyyat səviyyəsində 555 tələbə təhsil alır. Təhsil əyani və qiyabi formada Azərbaycan və Rus dilində həyata keçirilir. Təhsilin magistratura səviyyəsində tədris Azərbaycan və Rus dilində aparılır, 11 ixtisaslaşma üzrə mütəxəssis hazırlanır. Hazırda fakültədə 56 əməkdaş çalışır. Professor müəllim heyəti 29, tədris köməkçi heyət 27 nəfər təşkil edir. Onlardan 1 nəfər akademik, 5 nəfər elmlər doktoru professor, 16 nəfər dosent, 2 nəfər baş müəllim və 5 nəfər müəllimdir. Eyni zamanda fakültədə 5 kafedra və kafedraların nəzdində 4 elmi tədqiqat laboratoriyası. Bundan başqa Azərbaycanın faydalı qazıntıları muzeyi, Akademik Musa Əliyev adına kabinet və Akademik Şəfayət Mehdiyev adına auditoriya fəaliyyət göstərir. Fakültənin dekanı Geologiya-Mineralogiya elmlər namizədi dosent Məhluqə Məmmədovadır. Məhluqə xanım, elə başlayaq fakültənin yaranmasından. Necə oldu ki, geologiya fakültəsi yarandı və yarandığı dövrdən indiyənə dək hansı inkişaf mərhələləri keçdi? Geologiya fakültəsinin təməli 1943-cü ildə qoyulmuşdur. Yarandıqda geologiya fakültəsi geologiya-coğrafiya fakültəsi adlanıb. Və 1991-ci ilə kimi geologiya və coğrafiya fakültələri paralel fəaliyyət göstərmişlər. 1991-ci ildən sonra isə, deməli, həmin fakültə iki müstəqil struktura, geologiya və coğrafiya fakültələrinə ayrılmışdır və o tarixdən etibarən geologiya fakültəsi müstəqil bir fakültə kimi fəaliyyətə başlamışdır. Ümumiyyətlə isə, geoloq mütəxəssislərin hazırlanması prosesi universitetdə, yəni geologiya fakültəsi müstəqil olduqdan sonra yox, məhz elə həmin 1943-cü il tarixdən etibarən hazırlanmağa başlamışdır. Və artıq demək olar ki, geologiya fakültəsinin 75 ildən artıq bir yaşı var və bu 75 illik bir müddətdə bizim fakültə, geologiya fakültəsi minlərlə yüksək ixtisaslı mühəndis geoloqlar, geokimyaçı, hidrogeoloq və geofizik mütəxəssislər hazırlamışdır. Qeyd etmək istəyirəm ki, hal-hazırda bizim fakültədə ümumi əməkdaşların sayı 56 nəfərdir. Və onlardan deməli 29 nəfəri professor müəllim heyətindən ibarətdir. Qalanları isə tədris köməkçi heyətdən ibarətdir. Məhluqə xanım, bəs fakültədə neçə kafedra və laboratoriya fəaliyyət göstərir? Geologiya fakültəsində hal-hazırda 5 kafedra və onların nəzdində 4 elmi tədqiqat laboratoriyası fəaliyyət göstərir. Həmin kafedralar faydalı qazıntılar kafedrası, kristallografiya, mineralogiya və geokimya kafedrası, Ümumi və tarixi geologiya kafedrası, hidrogeologiya və mühəndis geologiyası kafedrası və seismologiya və yer təkinin fizikası kafedralarından ibarətdir. Faydalı qazıntılar kafedrası fakültənin ən iri kafedralarından biridir. Onun nəzdində bir elmi tədqiqat laboratoriyası fəaliyyət göstərir. Kafedraya hal-hazırda akademik Vasif müəllim Babazadə rəhbərlik edir. Kafedranın əməkdaşları elmi tədqiqatlarını
Deməli, strateji növ mineral xam mal yataqları, onların geoloji xüsusiyyətləri, əmələ gəlmə şəraitləri, bu istismar olunan faydalı qazıntıların mənimsənilməsi və emalının problemləri üzrə elmi tədqiqatlarını davam etdirirlər, yerinə yetirirlər. İkinci kafedra, mən qeyd elədim, kristallografiya, mineralogiya və geokimya kafedrasıdır ki, ona da professor Məhəmməd müəllim Çırağov rəhbərlik eləyir. Onun da nəzdində elmi tədqiqat laboratoriyası fəaliyyət göstərir. Bu kafedranın əməkdaşları da Azərbaycanın filiz və qeyri-filiz yataqlarının mineralogiyası və geokimiyası mövzusunda elmi tədqiqatları həyata keçirirlər. Ümumi və Tarixi Geologiya Kafedrası fakültə üçün əsas baza kafedrasıdır. Həmin kafedraya professor Musa Məmmədov rəhbərlik eləyir. Kafedranın əməkdaşları Azərbaycan ərazisində yayılmış palçıq vulkanlarının əmələ gəlməsinin geoloji, fiziki, kimyəvi şəraitləri mövzusunda elmi tədqiqatlar həyata keçirirlər. Hidrogeologiya və Mühəndis Geologiyası Kafedrası. Bu kafedraya da professor Bahadur Qələndərov rəhbərlik eləyir. Bu kafedrada nəzdində elmi tədqiqat laboratoriyası yoxdur. Kafedranın əməkdaşları hal-hazırda Azərbaycanın müasir hidrogeoloji, hidrogeoekoloji, mühəndisi geoloji şəraitinin formalaşmasının kompleks tədqiqi, hal-hazırda texnogen amillərin ətraf mühitə təsiri çox güclüdür. Texnogeniz şəraitində yeraltı suların hidrodinamiki, hidrokimyəvi parametrlərinə təsirin qiymətləndirilməsi, yeraltı suların mühafizəsi və perspektiv istifadəsi istiqamətində öz tədqiqatlarını həyata keçirirlər. Və fakültəmizin ən cavan kafedrası olan, deməli, seismologiya və yer təkinin fizikası kafedrasıdır ki, kafedraya geologiya-mineralogiya elmləri namizədi dosent Əli müəllim Novruzov rəhbərlik eləyir. Bu kafedranın da nəzdində yer qabığının geofiziki tədqiqatları adlı tədris laboratoriyası fəaliyyət göstərir. Həm laboratoriyanın, həm də ki kafedranın əməkdaşları zəlzələyə hazırlıq dövrünün müəyyən olunmaq xüsusiyyətləri, neftli qazlı ərazilərin zəlzələ məlumatlarının müqayisəli təhlili mövzusu istiqamətində öz elmi tədqiqatlarını həyata keçirməkdədirlər. Yüksək ixtisaslı kadr hazırlığının aparılmasında Geologiya Fakültəsinin gördüyü hansı işlər göz qabağındadır? Geologiya Fakültəsi yarandıqda, artıq etdim ki 1943-cü ildə yaranıb, deməli bu fakültəyə İlk yarandığı vaxtda yalnız bir ixtisas üzrə, faydalı qazıntı yataqlarının axtarışı və geoloji planalması ixtisası üzrə və yalnız əyani şöbəyə cəmi 25 tələbə qəbul olunmuşdu. Sonrakı illərdə bu qəbul planı bir qədər artırılmış, Azərbaycan və Rus bölmələrinə, eyni zamanda əyani və qiyabi şöbəyə ümumilikdə 75 tələbə qəbul olunmuşdur. Həmin dövrdən keçən bu müddət ərzində fakültə çox böyümüş, və o ixtisasların sayı artmış, tələbələrin sayı artmış və həmin tədris prosesini həyata keçirən professor müəllim heyətinin həm sayı artmış, həm də ki onların səviyyəsi də mən qeyd elədim ki bütün kafedralara hansı professorlar, dosentlər rəhbərlik eləyirlər və buradan da bu aydın görünür. Qeyd eləmək istəyirəm ki hal-hazırda fakültədə bakalavriat səviyyəsində əyani və qiyabi şöbə üzrə 4 ixtisas üzrə bu ixtisaslar geologiya, geologiya mühəndisliyi, hidrogeologiya mühəndisliyi və geofizika mühəndisliyindən ibarətdir. Bu ixtisaslar üzrə deməli mütəxəssis hazırlığı həyata keçirilir. Hazırda bakalavriat səviyyəsində bizim 560-a yaxın tələbəmiz var. Tədris rus və Azərbaycan dillərində həyata keçirilir. Amma 2019-20-ci tədris ili üçün geofizika mühəndisliyi ixtisası üzrə İngilis bölməsinə tələbə qəbulu nəzərdə tutulmuşdur. Eyni yəni, zamanda indiyənə dək ingilis dilində tədris olmamışdı. Xeyr, olmamışdı. Yəni, son illərdə olmamışdı. Eyni zamanda magistratura səviyyəsində də fakültədə həm Rus, həm Azərbaycan bölməsi üzrə mütəxəssis hazırlığı həyata keçirilir. Hal-hazırda fakültədə 67 magistrant təhsil alır və 11 ixtisaslaşma üzrə biz
mütəxəssis hazırlığını magistratura səviyyəsində həyata keçiririk. Eyni zamanda qeyd eləmək istəyirəm ki, təhsilin doktorantura səviyyəsində də fakültədə 5 ixtisas üzrə Azərbaycan və Rus bölmələrində elmlər doktoru və fəlsəfə doktoru proqramları üzrə kadr hazırlığı həyata keçirilməkdədir. Çox gözəl Məhlüqə xanım. Bəs fakültənin xarici ölkələrin hansı ali təhsil müəssisələri ilə sıx əməkdaşlığı var? Fakültənin xarici ölkələrin ali təhsil müəssisələri ilə əlaqələri hal-hazırda çox genişdir və gələcəkdə daha da inkişaf etdirmək fikrindəyik. Hazırda bizim fakültənin əməkdaşları, deməli, Amerika Birləşmiş Ştatlarının Miami Universiteti ilə, Avropanın İtaliya, Fransa kimi dövlətlərinin ali təhsil ocaqları ilə, Almaniyanın Köln Universiteti ilə, MDB ölkələrindən Rusiya Federasiyasının Moskva və Sankt-Peterburq Dövlət Universitetlərinin geologiya fakültələri ilə, eyni zamanda Türkiyənin İstanbul və İstanbul Texniki Universitetləri ilə, Gürcüstan Respublikasının universitetləri ilə sıx əməkdaşlıq edirlər. Bu elmi tədqiqatları həyata keçirirlər və bunun da nəticəsində müştərək monoqrafiyalar nəşr olunur, məqalələr nəşr olunur və eyni zamanda doktorant və dissertantlara müştərək elmi rəhbərlik edilir. Məhlüqə xanım, hər bir fakültəni bitirən görkəmli məzunlar xeyli saydadır. Bəs geologiya fakültəsinin görkəmli məzunlarından kimlərin adlarını çəkərdiniz? Artıq qeyd etdim ki, geologiya fakültəsinin 75-dən yuxarı yaşı var və bu öz-özlüyündə bir daha sübut edir ki, biz bu illər ərzində fakültə minlərlə yüksək ixtisaslı mütəxəssislərə həyata vəsiqə vermişdir və onların içərisində, həmin mütəxəssislərin içərisində tanınmış, məşhur alimlər, bizim görkəmli məzunlarımız var. Onların sayı çoxdur. Mən əlbəttə ki, onların hamısını bugün burada sadalaya bilməyəcəm, vaxt məhdudiyyətini baxımından, amma hər halda bir neçəsinin adını çəkmək istəyirəm. Bizim məzunlar içərisində çox məşhur tanınmışlardan Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyi naziri Kəmaləddin müəllim Heydərov, dünya şöhrətli alimimiz, kristalloqraf, akademiyanın müxbir üzvü Xudu Məmmədov, hal-hazırda fakültədə tədris üzrə çalışan akademikimiz, şöhrət və şərəf ordenli Vasif müəllim Babazadə, eyni ilə adını artıq kafedra müdürü kimi qeyd etmişəm, professor və akademik Musa Əliyev adına mükafata layiq görülmüş Məmməd müəllim Çırağov. Vaxt məhdudiyyəti baxımından mən ümumiləşdirək deyə bilərəm ki, bizim məzunlar arasında onlarla akademiya müxbir üzvləri, sosialist əməyə qəhrəmanları, yəni bizim məzunlar arasında 2 sosialist əməyə qəhrəmanı var. Əlavə olaraq, yəni bu sonuncu illərdə deyəndə, yəni 70-80-ci illərin məzunlarından deyə bilərəm ki, hal-hazırda Qazaxıstan Respublikasında yaşayan akademik Nizami Cəfərovun adını çəkə bilərəm. Başqa, yəni bizim məzunlar demək olar ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Geoloji Kəşfiyyat Xidmətinin bütün ekspedisiyalarında, yəni bizim məzunlardır, əksərən bizim məzunlardır. BP şirkətində bizim məzunlar bugün fəaliyyət göstərirlər. Azəriqot Qapalı Səhmdar Cəmiyyəti var, bizim məzunlar orada aparıcı vəzifələrdə işləyirlər. Azərbaycan International Mining Company Limited şirkəti var ki, Gədəbəydə qızıl yataqların istismarı ilə məşğuldur. Orada da bizim məzunlar aparıcı vəzifələrdə işləyirlər. Fransanın məşhur Schlumberger şirkəti var ki, orada da bizim məzunlar bugün aparıcı vəzifələrdə işləyirlər. Yəni, indi ola bilər ki, bəzilərinin adını mən çəkə bilmədiklərim də inciməsinlər. Məzunlarımız tanınmış görkəmli məzunlarımızın sayı həqiqətən çoxdur. Və ümumiyyətlə qeyd eləmək istəyirəm ki,
geologiya elə bir sahədir ki, yəni ümumiyyətlə Azərbaycan faydalı qazın təbii sərvətlərlə çox zəngindir. Və yerüstü və yeraltı sərvətlər. Amma yeraltı sərvətləri məhz geologlar, geologiya öyrənir. Və mən belə fikirləşirəm ki, əgər həmin sərvətlər olmasa, bugün bizim iqtisadiyyatımızı xam malından heç cürə təmin eləmək mümkün olmaz. Və o məzunlar ki, bugün istehsalatda, həmin o faydalı qazıntı yataqlarında işləyirlər və bizim fakültəni təmsil eləyirlər. Mən buradan onların hamısına təşəkkür edirəm. Çox sağ olsunlar ki, onlar bizim fakültəmizin reytingini belə qaldırırlar. Onlar da təbii ki, sizə təşəkkür edirlər ki, yəni sizin fakültəyə təşəkkür edirlər ki, belə bir fakültənin məzunları olub. Məhlüqə xanım, fakültənin tarixi, inkişafı fəaliyyəti ilə bağlı bizi xeyli məlumatlandırdı. Son olaraq, Bakı Dövlət Universiteti 100 illik yubileyi ərəfəsindədir. Geologiya fakültəsinin yubileyinə kimi töhfələr olacaq? Bütün digər fakültələr kimi geologiya fakültəsi də bu yubileyi çox böyük ruh yüksəkliyi ilə keçirməyə hazırlaşır. Və bizim də bu yubileyə müəyyən töhfələrimiz olacaq. Həmin töhfələrdən biri, deməli, Bakı Dövlət Universitetinin 100 illik yubileyi ilə bağlı tədbirlər planı çərçivəsində geologiya fakültəsi tələbələrinin Azərbaycanın adsız zirvələrindən birini fəth etməsi və oranı BD 100 zirvəsi adlandırması nəzərdə tutulub. Bu istiqamətdə biz müəyyən artıq addımlar atmışıq və tamamlama işlərini də bu yaxın günlərdə yəqin ki, tamamlama işləri başa çatacaq. Mən belə fikirləşirəm ki, yəqin ki, bu bizim universitetin 100 illik yubileyinə çox böyük bir töhfəmiz olacaq. Digər bir töhfəmizi biz artıq 100 illik yubileyə vermişik. Yəni, bilirsiniz ki, universitetdə, universitetin 100 illik yubileyi ilə bağlı, eyni zamanda ümummilli liderimiz Heydər Əliyevin 96-cı il dönümü ilə bağlı fakültələr arası futbol çempionatı üzrə yarışlar keçirilmişdir. Və həmin yarışlarda universitetin 16 fakültəsi hamısı təmsil olunmuşdur. 4 may tarixində isə final yarışları keçirilmişdir və bizim fakültənin komandası da keçən il olduğu kimi bu ildə 3-cü yerin qalibi olmuşdur və bu da bizim universitetimizin, doğma universitetimizin 100 illik yubileyinə verdiyimiz töhfələrdən biridir. Bundan əlavə olaraq, deməli, biz nəzərdə tutmuşuq, Azərbaycan Respublikası müstəqillik qazanandan sonra, yəni son illərdə istismara verilmiş faydalı qazıntı yataqlarına ekskursiyaların təşkili və eyni zamanda təbiət mineralların dili ilə belə bir sərginin keçirilməsi, təşkil olunması da nəzərdə tutulub. Mən belə fikirləşirəm ki, bunlar bizim universitetin 100 illik yubileyinə xeyli sayda töhfələrimiz olacaq. Çox sağ olun, Məhlüqə xanım. Dəyərli vaxtınızı ayırıb verilişimizdə iştirak etdiyiniz üçün sizə dərin minnətdarlığımı bildirirəm. Eyni zamanda sizi, fakültə əməkdaşlarını və tələbələrini qarşıdan gələn 100 illik münasibəti ilə də səmimi qəlbdən təbrik edirəm. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Belə əziz dinləyicilər, bizə ayrılan vaxt burada bitdi. Qeyd edim ki, Geologiya Fakültəsinin tarixi, inkişafı və fəaliyyəti ilə bağlı Məhlüqə xanım Məmmədova bizləri məlumatlandırdı. Növbəti buraxılışlarda görüşmək ümidi ilə sağ olun, salamat qalın.